Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Avropa İnsan Hakları Məhkəməsi bugün Maynir Malçısında Azərbaycanla bağlı növbəti qərarını elan etdi. Bu qərar ermənilərin Azərbaycana və Macaristana qarşı iddiası üzrədir. Belə ki, qərar 2012-ci ildə Macaristandan Azərbaycana ekstradisiya edilmiş Ramil Səfərovun işi ilə bağlıdır. Avropa İnsan Hakları Məhkəməsi hesab edib ki, bu işdə konvensiyanın 2-ci, yaşamaq 14-cü ayrı seçkiliyin qadağan olunması maddələrinin pozuntusuna yol verilib. Nə Azərbaycan, nə də Macaristan konvensiyanın 38-ci maddəsinə, məhkəmə işinin araşdırılmasına əməl etməyiblər. Azərbaycan ərizəçilərə 15.143,33 funt sterling təzminat ödəməlidir. Təzminat isə xərc və digər məsrəflərə görədir. Ermənilərin digər iddiaları isə rədd edilib. Bildirək ki, Ramil Səfərovun işi üzrə ermənilər maddi və mənəvi zərərin əvəzi ilə bağlı tələb irəli sürməmişdi. Onlar tələb etmişdilər ki, məhkəmə cavabdeh dövlətin üzərinə Ramil Səfərovun əfv edilməsi qərarının ləğv olunması barədə ümumi tədbir məcburiyyəti qoysun. Avropa İnsan Hakları Məhkəməsi öz qərarında bununla bağlı qeyd edib ki, işin hallarının işığında Azərbaycana münasibətdə hər hansı ümumi və ya fərdi tədbirlərin görülməsi öhdəliyini məqsədə uyğun saymır. İşin materiallarına görə Ermənistanın işğalı altında olan Cəbrayıl rayonunda doğulan Ramil Səfərov 2004-cü ildə NATO proqramları çərçivəsində Macaristanda keçirilən 3 aylıq ingilis dili kurslarına qatılıb. O kurs yoldaşı əslən erməni olan Qurgen Makaryanı təhqirə görə qətlə yetirib və 2006-cı il aprelin 13-də Budapeşt şəhər məhkəməsinin qərarı ilə ömürlük azadlıqdan məhrum olunub. 2012-ci ildə Macaristan hökuməti Azərbaycanın müvafiq müraciəti üzrə Ramil Səfərovu Azərbaycana təhvil verib. O, Azərbaycanda əfv olunub. Həmin vaxt vəfat etmiş erməni hərbisinin ailəsi hüquqi prosedurlar başladıb. Yekunda Avropa İnsan Hakları Məhkəməsinə şikayət edib. Ərizəçilər iddia edirdi ki, hərbiçinin Azərbaycanda əfv edilməsi konvensiyanın 2-ci maddəsi ilə təminat altına alınan yaşamaq hüququna uyğun olmayıb. Eyni zamanda Avropa İnsan Hakları Məhkəməsi qarşısında ayrı seçkiliyin qadağan olunması hüququ, maddə 14 ekstradisiya edilmiş hərbiçinin əfv edilməsi, rütbə verilməsi ilə etnik məzmunlu nifrət iddiası və 38-ci maddəsinin dövlətin səmərəli təhqiqat üçün zəruri şəraiti yaratması pozuntusunu mübahisələndirmişdilər. Ərizəçilər bundan əlavə Ramil Səfərovun Azərbaycanda həbs cəzasının qalan hissəsini çəkəcəyi mövzusunda məcbur edici təminat almadan Azərbaycan tərəfinin tələbini təmin etməsi ilə Macaristanın konvensiyasının 2-ci maddəsini pozduğunu da iddia edirdilər. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimlinin köməkçisi Faiq Əmirlə həbs olundu. Belə ki, mayın 25-də Sabirabad rayon məhkəməsində bu barədə qərar çıxarıldı. Qərara əsasən Faiq Əmirli İnzibati Xətalar Məcəlləsinin 510-cu maddəsi ilə təqsirli bilinib və ona 15 gün inzibati həbs cəzası kəsilib. Həyat yoldaşı Lalə Əmirlinin bildirdiyinə görə, Faiq Əmirli Ramazan bayramı ilə əlaqədar valideynlərinin məzarını ziyarət etmək üçün Sabirabad rayonuna gedib. Elə orada da həbs edilib. Lalə Əmirlinin bildirdiyinə görə polislər həyat yoldaşını Sabirabaddakı evlərindən söhbət etmək adıyla çağırıb aparıblar və bir müddət sonra xəbər gəlib ki, 15 gün həbs qərarı verilib. Bu, Azərbaycanda karantin rejimi tətbiq olunandan bu yana Faiq Əmirlinin ikinci həbsidir. Birinci dəfə o, aprelin 8-də Bakıda 20-ci sahə adlanan ərazidə yaşadığı evin yaxınlığında saxlanılmışdı. Onun inzibati xətalar məcəlləsinin 211-ci epidemiya əleyhinə rejimin karantin qaydalarının pozulması maddəsi ilə ittiham edərək Səbail rayon məhkəməsinin qərarı ilə ona 30 sutka həbs cəzası kəsilmişdi. Xatırladaq ki, aprelin 8-də Faiq Əmirlidən sonra bir aya yaxın müddətdə Azərbaycan Xalq Cəbhəsi Partiyasının 30-a qədər fəalı həbs olunub. Ermənistan Silahlı Qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində snayper tüfənglərindən də istifadə etməklə sutka ərzində atəşkəs rejimini 26 dəfə pozub. Bu barədə isə Müdafiə Nazirliyindən məlumat verilib. Məlumatda bildirilib ki, Ermənistanın Krasnoselsk rayon ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqələrdən Gədəbəy rayonunun Zamanlı kəndində və atsız yüksəkliklərdə yerləşən mövqələrimiz atəşə tutulub.
Tərtər rayonunun işğal altında olan Göyarx, Ağdam rayonunun Nəmirli, Füzuli rayonunun Qorqan, Horadis, Cəbrayıl rayonunun Nüzgar kəndləri yaxınlığında, həmçinin Goranboy, Tərtər, Ağdam, Xocavənd və Füzuli rayonları ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub. Sabiq Mədəniyyət Naziri Əbülfəz Qarayev və onun ətrafındakı söz-söhbətlərin, qalmaqalların ardı arası kəsilmir. İndi isə bir neçə gün əvvələ qədər Əbülfəz Qarayevin rəhbəri olduğu Mədəniyyət Nazirliyinin İnformasiya və İctimaiyyət Əlaqələr Şöbəsinin müdiri İntiqam Hümbətovun jurnalistlər üçün ayrılan binalardan iki ev alması haqda məlumatlar yayılıb. Bildirilir ki, Dövlət Təhlükəsizlik Xidməti Nazirlikdə əməliyyat keçirən zaman İntiqam Hümbətov da məhz buna görə saxlanılaraq dindirilib və sonra oradan sərbəst buraxılıb. İntiqam Hümbətov isə barəsində deyilən fikirlərə münasibət bildirmək istəməyib. O jurnalistlərin binasından iki ev alması, nazirin ona mənzil bağışlaması haqda danışmaqdan imtina edib. Ancaq məlumatı təkzib də etməyib. Bundan başqa İntiqam Hümbətov Dövlət Təhlükəsizlik Xidməti tərəfindən saxlanılması və dindirilməsi haqda məlumatlara da münasibət bildirmək istəməyib. Xatırladaq ki, Mədəniyyət Nazirinin müavini Bayramov Rafiq Yasinoğlu və Mədəniyyət Nazirliyi yanında mədəni İrsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinin rəisi Sultanov Zakir İmranoğlu da həbs edilib. Azərbaycanda təhqiqatçıların hüquqları artırılır. Bununla bağlı Cinayət Prosessual Məcəlləsinə dəyişiklik təklif olunur. Təhqiqatçının hüquqları həmin məcəllənin 86.4-cü maddəsi ilə müəyyənləşir. Maddənin 9 bəndində təhqiqatçının hüquqları göstərilib. Dəyişiklik isə məcəllənin 86.4.2-ci maddəsi üçün nəzərdə tutulub. Həmin maddəyə əsasən təhqiqatçı şübhəli şəxsi tutmaq, onu zərər çəkmiş şəxsi şahidi dindirmək, ekspertiza təyin etmək hüququna malikdir. Bununla yanaşı təhqiqatçıya şübhəli şəxsi tanımaya təqdim etmək, baxış, axtarış, götürmə, müayinə, üzləşdirmə, istintaq eksperimenti kimi təxirəsalınmaz istintaq hərəkətlərinə aparmaq hüquqları verilir. Qanun layihəsində isə təhqiqatçı üçün həmin maddə üzrə digər hüquq da tanınır. Təklif olunan dəyişikliklə təhqiqatçıya şəxsi axtarış, şəxsi müayinə, ifadələrinin yerində yoxlanılması, tədqiqat üçün nümunələrin götürülməsi hüququ da verilir. Qeyd edək ki, qanun layihəsi Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin iyunun 1-də keçiriləcək iclasında müzakirəyə çıxarılacaq. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.